İçimdə qəribə hisslər dolaşır. Səbəbini də heç cür təxmin eləyə bilmirəm. Sanki içim yanır. Ölülərin diriləri izlədiklərini düşünmək adama rahatlıq gətirir. Bu mənə heç də qorxulu gəlmir. Sabahınız xeyir. Mənlə şam eləyə bilərsiniz. Hə. Çox gözəl görünürsən. Çox gözəlsən. Bəs niyə evli deyilsiz? Onda Chelsea klubunun bal gecəsinə gəlin. Bütün axşam boyu sizə demək olar ki, baxmadı. Bəlkə də gün gələr, zövqün dəyişər, alma. Bəlkə də dəyişməz. Bəlkə də zövqün yoxdur. Bəlkə öz zövqümü bəyənirəm. Hə, başına bəla açmağa bəs eləyəcək bir zövqdür. Bəlkə elə mən başıma bəla axtarıram. Kifayətdir. Səndən vaxt keçirmək istəyirdim, səndən baş-başa qalmaq istəyirdim. Onsuz da biz həmişə baş-başayıq. Bəsdir, məndən oyun oynadı. Mən oyun oynamıram. Mahiyyəti nədəndir bu oyunun, hə? Sənin bu qaydaların, dostların, pulun, hamısı, hamısı boş şeydir. Mən öldürmək üçün gəlmişəm bura. Bəsdir. Sən kimsən ümumiyyətlə? Bəlkə silahın da var? Bəsdir, dedim. İndi nə edəcəksənsə elə. Amma ehtiyatla.